أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين نحمده ونشكره ونستغفره ونستعينه نتوكل عليه ونتوسل إليه الصلاة والسلام على سيدنا ونبينا وحبيبنا وتبيبنا وشفينا ومولانا أبو القاسم المصطفى محمد وسم الصلاة على إترته المكرمين <سؤال> وسيما بقية الله في الأراضين ولان الضائم على عدائه مجمعين من الآن إلى قيام يوم الدين أعوذ بالله من الشيطان الرجيم رب اشرح لي صدري ويسر لي أمري وحل الأقدة من لساني يفقه قولي إن شاء الله مجلس إمام زمان المبارك مبارك نزلين دهالا نوران ديانا خانم زهران ومقتس روحنا صلوات ديالا Mövzumuz ümumbəşəri problem adı bu idi. Yəni hasad aparmaq, paxıllılıq etmək dildə çox mühüm mövzudur. Mən yersiz yerə şirtdimmişəm bu mövzunu. 3-cü cümlədə danışıram, özünüz də əhəmiyyətinə varırsınız. Amma görürsüz ki, həqiqətən hər də bəşər varsa, hər də insanlar varsa, orada bu problem var az insanlar qurtulub və xilas olub bu xəstəlikdən. Və xilas olmağın yolu nədir? Mən gələn cümlələrdə danışacağam inşallah. Əhəmiyyətli cümlədən bir hadisdim, başa düşdüyəm elə. Ələyləslam belə buyurur: "La da kal hasad." Həssəd kimi, paxıllılıq kimi pis dərd yoxdur. Bunun kimi dərdi yoxdur. Çox böyük dərddir. Əgər sizin dərdi olmasa bu dərd ona yetər. Bu dərdi yoxdursa, dərdi yoxdur məgər. Onun dərdi, məni onlar dərdi yoxdur heç. Həqiqətən. O qədər mühümdü ki, İmam Cavad əleyhissəlamdan belə nəql eləyirlər, dedilər, İmam Cavad əleyhissəlamı bir şəxsiy gördüm gecədən səhəbə qədər dua elədi. Gecədən səhəbə qədər dua elədi. Adam üç 5 də gündəki dua eləmir. Gecədən bəzi vaxtlar səhəbə qədər dua eləyir imamlarımız və duası bir cümlə idi. Şəh-xanafsə, Allahım, paxıllığa məni giriftar eləmə. Bu xüsusiyyəti məndən uzaq eləm. Məsum deməklə bizə başa saldı ki, bu duanı eləyin. Yəni bir insan axşamdan səhərə qədər bu duanı eləsə yeri var. Həm sığınaq Allah'a özümüzdən uzaqlaşdırmaq üçün, həm də o insanlar ki, bizə həsəd aparır Keçən cümə mən bunu işlətdim. Sığınım Allah'a ki, onların şerrindən qurtulasuz. Və surə dedim sizə. Falak surəsi. Orda bir cümlə var idi, onu izah verdim, amma bir də dənə bu gün izah verirəm əlavə bir izah ki, keçən cümə deməmişəm bunu. Həmin cümlə bundan ibarətdir. Qul əuzu birəl faləq min şerrimə xaləq. Allahum sənə sığınıram. Nədən Eloh, sənə sığınıram varlıq alamında. Nədən ki mənə şər gələ bilər, on hamısından sənə sığınıram. Varlıq alamının şərrindən sənə sığınıram. Hansından ki şərgələr ondan sənə sığınıram. Bu bir dənə belə bir böyük duadır. Bu öz yerində. İkinci görün nə deyir imam? Bir dənəsini çıxardı buradan xüsusi deyir. Min şərri hasidin, iza həsəd. Amma Allah paxıl insanların şərrindən sənə xüsusi sığınıram. Dünyanın bütün şərlərini yığt tərəzinin bir gözünə həsəd aparanın şərri bu bir su gözünə qoya bilərsən. Bu ayədən çıxarış. Bir müfəssirin çıxarışı. Ona görə çox mühümdür. Allaha sığınmalıyıq və Allahdan kömək istəməliyik. O məsələ budur. Bir insan ki, həsəd aparır, bir Və o sənə qarşı həsəd aparırlar hər halda. Proses necə baş verir? Nəyinir ki? Həsəd aparan insan niyinir? Hansı işə əl atır? İş necə başlayır? Mən hədislərdən baxdım, ayələrə baxmışam, bir neçə vaxtdır ki, ki mütaliə edirəm bu mövzunu, çıxarışlarımı eləmişəm, deyəcəm sizə. Birinci proses budur. Həsəd aparan insan başqiyar sənin qıbətöv eləməyə, orda-burda səndən danışmağa. Üz sənin ayıbı bilir, 2 dənə, 3 dənə başqar orda-burda danışmağa. Bu bunun birinci işi. Niyə? Çünki razılaşa bilmirsən yenə. Başqırsan, o əgər aksi nəki var, başqar olar danışmağa. Bütün sahələrdə. Bütün sahələrdə. Ticarət sahəsində. Ziylanlar arasında da mümkün, idmançılar arasında hər hansı bir peşə sahib olan insanlar hamı bizə də belə baxsın, belə baxım məsələyə. Başlayar yaxşılar istisna, qibət verməyə. Olanlara nə yeməyə danışmağa. Sənin falan evini görüb danışmağa başlayar. Nə üçün? Səbəb, səni hörmətdən salmaq istəyir. Ağ razlaşa bilmir, keçən cümə demişəm sizə. Eşitmək istəmir sənin haqqında yaxşı sözləri. Ney niyəy? Bunu hörmətdən salaq. Bu birinci prosesdir. İkinci proses bundan bir pillə yuxarıdır töhmət vurmağa çalışar. Töhmət nədir? Hədislərimizdə bir kəlmə var töhmət. Bir kəlmədə var adı bəhtandır. Bəhtan budur. Baxma buna qulağa, rahat izah verəcəm sənə. Bəhtan budur. Sənin haqqında bir şey deyir ki, sən onu eləməmsən. Olmayan şeyi sənə deyir. Flanças belədir, amma eləmir. Özü də bilirsən haqqında yalan danışır. Buna deyirlər bəhtan. Olmayan şeyi sənin haqqında deyir. Amma töhmətlə böhthanın bir dənə böyük fərqi var. Töhmət nədir? Adətən möminlər böhthandan qaçaqlar, töhmətdən qaçaqlar yoxsa yox? İndi deyəcəm, bax gör, qaçırıq yoxsa yox. Töhmət başqa fərqli bir şeydir. Nədir? Bir hadisə situasiyası baş verir. Bir nəfər bir atdım atır. Ona iki ehtimal vermək olar bu atdıma. Yaxşı, pis. İki ehtimalın ikisini də verə bilirsən. Sən yaxşını götürməsən, pis ehtimalı götürsən. Pis ehtimalın üstündə binanı qurursan. Misal. Bir dənə xeyriyyə iş görmək istəyirsiz. Bir növ də gəlsə imkanlıdır. Gəldin, yaxınlaşdın ona. Kömək edə bilərsən? Yox, bağışlayıb mənə. Bunun iki mənası var. 1. Ya pulu doğrudan yoxdur indiki vəziyyətdə, işi yaxşı getmir. Ya da eləyir, o qədər yer eləyir də bura münasib bilmir bu bir vəziyətdir. 2 vermək istəmədi. Vermürdü, xəssizdir. Bu ikincini, birincini götürmür. Bu götürür ansını. Bu dey vermədi, ola-ola vermədi. Bunu həll elə də özündə. Ondan sonra bu üstünə bina qurmağa başlayır misal. Vermə bir var deyəsən, bu burada vermədi. Bir də adını qoyuşam çox xəssiz adamdır. Artıq adını da qoydun. Bağım bir var, bir nəfər bir dəfə xəssizdi, bir dəfə adını qoysan ki, xəssizdir. Bunlar fərqli şeylərdir. Ya. Bir vaxtan bir dənə pis atdım atıb, bir desən pisdir bu. Bunlar fərqli, fərqli bir şeylərdir. Belə olmaz ki, adını da qoydu. Bu xəssizdir. Bunun üstündə binanı qurdu. Harda da gəldi danışır. Buna deyirlər nə? Töhmət. Böhtanın töhmətin fərqi nədir? Böhtan olmuyanı deyirsən. Töhmət zənn üzərində qurulub. Alt bazası Fundament zənin üstündə qurulub. Yaxşı yerə yoxa bilərdin. Pis tərəfin götürdün və pis tərəfin üstündə bövd qurdun binanı. Və adı belə bir şey deyim də, de. məsələn, atam biz çoxaları möminlər, məsələn, yuxudan ayılan kim birinci nəyə baxır? Çoxalara, qardaşlara indi nən kimi hamısına. Birincə telefonunu götürür, WhatsApp-a <laughs> girir də, hə? Baxır görüm kim zəng gəlib bizə, nə yazıblar, nə pozublar. Birincə ona baxır. Bu da Nə üçün telefonunu alnə süp namazın vaxtıdır. Götürüb baxır görür filan kəs məsələn. Durub yuxudan yoxsa durmuyor? Çox hələ WhatsApp-a girməyib. Bunun kimi mənası var. Ya buna interneti qohtarıb, yoy indisəm daxil olsun, ya da ki yatıb qalıb süpə. Bu ikincini götürürdü. 100% yatıb qalıb süpə durmuyor. Ki ortada görüşəndə gülə-gülə baxır, "Nə qılmamısan, adiəsən süpü." Biraz da böyütsəm məsələn, bu ciddi alır. Onu da belə üstün insan deyilir əcəb. Bu namaz neçə vaxtında qılmayan adamdır bununla. Nes? Hədis deyir bizə. Möminlikdən dan vurur. Nə üstündə qurup? Töhmətin, zənnin üstündə qurup. Aydındır fikrim? Həyata bir dənə baxın. Belə çox mövzunu düşürdürəm aşağı. Belə bu həyatı bir dənə belə izləyin, çoxlarında bu var. Töhmət buna deyirlər. Zənnin üzərində qurursan hadisələri zənnin üzərində hadisələr qurursan və nəticələr alırsan. Hədisin deyim indi belə insanlara nə deyibdilər hədislərdə? Hədis budur belə insanlar üçün. İza ittəhəməlü mümin. Əgər mömin kiməsə töhmət vurarsa. İza ittəhəməlü mümin əxoh. Bir nəfərə töhmət vurursan bir qardaşına. İnmasəl iqman min qalbih. İman əriyər onun qəlbində. Kəmayəni masul milh filmo. Necə ki duzu atsın suyun içində qarışar, həllolub gedər, iman qəlbində o cür nə həllolub gedər. Yaxşı, iman yoxdur. Namaz qılır, amma imanı yoxdur. Ya dey aşağıdır, çox aşağı. Yəni bizərdən deyirik, niyə dəyişilməlik? Bunlar qoymur ki biz dəyişəlik. Yaxşılarımız istisna. Bu töhmət, bu günah qoymur ki, biz də işləyək. Ruhumuz nə olub? Zənnlər üzərində planlar yazırıq. Bir var insan tədbirli olmalıdır, bir ictimai adam da tədbirin tökür, planın qurur, elə elə yəli ki, qarşı tərəfə mənə ziyan gəlməsin o öz yerində. Bu hadisələri başqa vaxt danışarıq, bunun öz cavabı. Amma indi bir-birimizə şəxsi həyatımızdan söhbət gedir. Mən sənə bu məsələdə belə baxım, sən mənə belə bax. Töhmət üzərində planlar düzürük. Həsəd elə indi insan, baxın. Həsəd aparan insan sənə qarşı töhmətlərlə yaşayır. Çünki səndən xoşu gəlmir. Xoşu da gəlməyəndə səndən nə gördü pisliyə yozacaq. O yaxşı tərəfi görə bilmir. Sən yaxşı da danışsın, nəyinə səndə deyəcək bu riyakardı, nə bilim bu belədir, o belədir. Axır nə isə qoyacaq ortaya. Səni gözdən salmaq üçün əlindən gələni eləyəcək bu insan. Olun, bu ruhlar diqqətli olun məsələlərdə. Töhmətə qulaq, töhmət vuran insan, qulağ asan insan. Onun halı nədir? Deyirsən mən maşallah, şükür Allah ilə şeydən təmizəm. Amma indi qulağ asın. Onun halı nədir? Onun halını da deyim də hədisdir. Qoy hər tərəfli olsun söhbətimiz. Deyir hədisdə budur ki, bir duyanın bir nəfərin yanında bir nəfərə töhmət vuralar. Bu da qoruya bilər onu. Cavab verə bilər deyə qardaş, zənn üzərində qurmuş olmaz. Buna da bəlkə sərf eləyir ona görə. Bu da demir müdafiə eləmir. Deyisən, əgər müdafiə eləməsən, hifazahulloh fi dunya və axirət tərcüməsi. Allah həm bu insanı, qulağasanı dünyada sındırar, həm axirətdə. Həm dünyada, həm axirətdə. Həmin qulağasan hələ danışan öz yerində. Yaxşı? Dəqiqətu olaqda nə deyim? Yox, əgər müdafiə eləsən. Müdafiələsən, müdafiələsən onlar buyurur. Haqqan kaan haqqanallahu Allah özünü haqq bilər. Vəzifə bilər özünə. Allah özünə vəzifə bilər. Qiyamət günü həmin o insan ki, müdafiə eləyib, onun apırın, qorumağı, onun hürmətini saxlamağı özünə vəzifə bilər. Bu da bir məsələ. Bəli. Bu bir məsələ. Həssədəporan insan proses belə gedir. Birinci qeybət olanlarıdir. İkinci töhmət olanlar qutarı baxı, nə qədə bir şey deyir, flankoz belə elədir, bildik də yaxşıdır da. Bir nəfərdən pis bir şey eşidib, görüb, indi gəlir sənə deyir. Oğlu da deyir ki, yadından çıxıb sənə deyib, yenə deyir sənə. Da qarşı bildi də yaxşı, hə. Da belədir də belə insanlar. İndi qutarı bax olanlar. İndi olmayanları deməy lazım da axı. Olmayanlar nə üzərində qurulur? Töhmət üzərində. Bir pillədə qalxaq yuxarı böhtanlar. Olmayanı deyir. Bu da pisdir, ha? Hə? Allah bunun şerrindən hamımızı qorusun ilahi. Nə qədər dualı sözsüz hastdır. Bu çox dualısınız. Bəli. Bir belə də qalxaq yuxarı. Bir belə də yuxarı qalxaq budur. Bir var özü töhmət vurur, indi bununla kifayətlənmir. Ətrafı ki var, onlara də siz öz də danışın da. Qorxursuz danışmağa? Görürəm biraz şücaətlidir. Hər halda bilir necə danışmaq lazımdır bəzi insanlar. Qorxursan? özsün eləliyi elə vacib bilir özünə. Haramı vacib bilir özünə vallahi. Əl-Əslamı -əl niyə gəldilər məsciddə zərbətledilər? Ən gözəl vaxt süb namazın vaxtında. Ən gözəl insanlardan biri Allah dostu. Ən gözəl məkan da Allahın evi. Ən gözəl gün də Ramazan ayı. Ondan da gözəl gün Qədr gecəsi. Bilirsən niyə o günü seçsələr? O anı dedilər elə bir an seçməli ki, böyük bir dənə fəzilət biləş görəcək o anda görəy o işi. Əlini öldürməyi özündə fəzilət bilirdi, üstünlük bilirdi. O anı ona görə seçsələr. Üzünəcək bu necə qurur quraşdırır insan? Özünə vacib bilir. Bir var özü töhmət vurur, bir pillə onun qalxdım yuxarı, ətrafının eyini süz də vurun, süz də qıbət eləyin. Süz də qıbət eləyin, dayanmıyın. Nə belədir məsələ, bu el çəkənəs. Səndən uğur səni tərk eləməyənə qədər. Maddiyyətün varsa müflis olmayana qədər. Xanımdsa indi məsələn həyatda baş verib onuncu gətirməyib ailə mövzusunda boşanıb. Bir növə ki həsəd aparır xanıma, xanım xanıma. O xanıma həsəd aparır onun ailəsi dağılmayana qədər əl çökməs ki bu insanlar insanlardan. Elə bir söz sözümdür, hədis deyim sizə. Hər sözümün axırında hədis bilsinə deyirəm, ayə deyirəm. Bütün mövzulara fikir verirsüz, mən bu metodikadan çalışmışam, həyatımda istifadə edeyim ki, siz də bu ruhda olun ki, hələ hər nə gözəl danışdılar o deyil. Əsaslansın məsələ. Ya hədisdən istinad olunsun, ayədən çıxarılsın, ya da ki əsaslandırılsın bilək düzdür düzdür elə hoşumuza gələni danışa bilmərik ki. Hədisin deyim sizə, "Əl hasid la yashfīhi illə ziwālun ni'mə." Həsəd aparan insan rahatlaşa bilməz. Nə vaxt rahatlaşar? Səndə olan uğur, naimət, üstünlük, fəzilət, şöhrət, hörmət səndən getməyənə qədər rahatlaşmaz hədis. Yaxşı? O rahat yaşay bilməz ki. Sənin vəzifən var, onun yoxud. Getməlidir səndə olan vəzifə. Gecə, gündüz sənin haqqında danışacaq. Yaz yazacaq, pozacaq və s. və s. Bu davam eləyir. Bu sözləm qutarmır ki, keçici əməli məsələlərə. Proses böyüyür, baxın. İndi əməli işləri görər. Mən peyğəmbər zamanında bir nəfər haqqında oxuyurdum. Sum Samarət ibn Cundabdı yoxsa Sümrät ibn Cundabdı adı ilə işim yoxdur. Bunun bir tana xurma ağacı var idi. Bir nəfər də gəlmişdi o xurma ağacını harda əkmişdi, onun razılığı ilə olmuşdu. Həyəti almışdı bostan eləmişdi. Onun bir tana da o xurma ağacı var. Bu da razılaşmışdı ki, da bu xurma ağacı mənimdir. Bostan eləsən elə də bir tana xurma ağacım var. Amma dilə gözü götürmürdü onu. Bu ki, bunu həyatında xurma ağacını əkmişdi. Bunun gözü götürmürdü ağacığa gəlirdi. Bu ki xurma xoşmanı dərməyə öz xurma ağacıdır o həyatında. Dərməyə gələrdi, girərdi icazəsiz camaltının həyatına. Girərdi xurma ağacından xurmanı dələrdi, çıxardı. Evin yiyəsi qonşu deyərdi ona ki, sən mənim həyatıma girirsən, icazə al. Də, olmaz. Doğrudan da bu ədəbdir. İnsan başqasının evinə gedər, həyatına və icazə alır. Olmaz ki belə. Də qardaş qardaşının evinə gedir. Qapını döyür, gir içəri. Hədisdə oxumuşam, hətta anan olan evdir qapını döyür içəri. Hətta irad tuturlar məsuma ki, anamın övüdə də olmaz. Orda bir sözlə işlədir, işim yoxdur. Diqqət elə düz. Bu girir cəmaətün həyətinə çıxırdı buyurun. Yaxşı. Axırda bu şəxs buna dedi, razılaşmadı. Bu gəldi dərdini peyğəmbərə dedi. dedi Peyğəmbər sən bir çara qıl. Məsən çara qıl. Dizi nə məsələdir? Həyatıma girirsiniz siz, cansız. Peyğəmbər dedi, yaxşı. Çağırın onu gəlsin. Çağırdılar. On. Qayıtdı həmin şəxsə ki, bax sən girmə, birinci izah verdi peyğəmbər. Olmaz belə. Girməcaz siz cam altında həyətinə. Bu təşkil elədi. Qayıtdı ki, ya Resulullah. Nə icazəsiz? Öz ağacımdır. Yaxşı edirəm daxil oluram. Ədəbsizdir. Ədəbsizlik edir. Peyğəmbər də bildim ağacınday. Məndən icazə al gir. Bu ağac mənimdir də təşkiliyə düşüb də. Peygəmbər də yaxşılan ki, belə edirsən, mən bir başqa atdım atımı sənə. Dedi buyurdu. Peygəmbər qayıtdı ki, gəl mən sənin bu ağacı sən ona bağışla, mən başqa məntəqədə özüm sənə bir dənə ağac alıb hədiyyə eləyirəm. O xurma ağacı olsun sənin. O xurma ağacını ver qonşuna. Də peyğəmbər verən bir şey bərəkətli olar da, bərəkətsiz insan qəbul elədə bunu. Dedi, yox, lazım deyil. Lazım deyil. Dedi, yaxşı 2 dənə. 2 dənə ağaç da alıramsən. Lazım deyilmən. Peygəmbər də 3 dənə verirəm. Dedi: "Lazım deyil, axırda peyğəmbər dedi ki, başqa bir söz deyirəm sənə." Dedi: "Buyur." Dedi: "Bunu ver. Mən zaminəm mən peyğəmbər ki, cənnətdə sənə özüm xurma ağacı verərəm bir dənə." Bu da mənasıdır, bu da cənnətə zamin durdum da, da qutar məsələni. İstəmir də peyğəmbər iki dənə qonşunu alsın bir-birindən. O da buna keçsə, cənnət olaraq ağac. Peyğəmbər də bilir nə söz deyir. Dedi: "Bu cənnətə və yəni zamin durdum." Paqtı peyğəmbərə, "Dedi mənə lazım deyil cənnətdəki ağac, burdakı ağac." "Tut yaxşı getsən." "Get, sağ ol, qutardı bizim işimiz." Çağırdı qonşunu, dedi İzhab. "Faqlaha varmi biha fi wajhihi." "Get o ağacı kəs, at bayram." "Get ağac o ağacı kəs, at bayram." Narahat ol. Mənim ki vilayətim var. Mən bilirəm nədir. Get ki səsəcəm. Kəs ağac at bayıram. Laz zərərə və laz zirar. Dində zərər vermək, ziyan vermək yoxdur. Bu bir dənə qanunlardan biridir üsuldadır, fiqdə. Buna şübhə yox. Olmaz ki bir nəfər bir nəfərə zərər versin, ziyan versin. Bəyan edilmir. Din bəyanmir. Çestələtə. Bu insan ki ona qarşı qəlbində bu qətər qanlıq var idi. Peyğəmbər gəlir bunun cənnətinə zamin olur, ona da keçmir. O, bu xəstəlik idi, tərs idi. Başa düşmür. Peyğəmbər onun yaxşılığını istəyir. Bu başa düşmür. Yadıma düşdü. Dilər Ayətullah Brucerdə Allah ona rəhmət eləsin, müctəhidlərimizdən idi. Bir Kənar, bir kənddən biri gəlmişdi, Kənar bir kənddən biri gəlmişdi ruhani idi. Gəldə yaxınlaşdı Aytdla burcerdə de, dedi ki, mən falan kənddə uçqar bir dağda qalıram da, uçqar bir yerdə qalıram da. Orada təbliğ eləyirəm. Aytdla burcerdə məni təşviq eləmək üçün qayıtdı ki, ay maşallah, nə gözəl, nə gözəl. Orada da xutbə gedirmiş, orada da xutbə olurmuş. Və tutdu bunu təşviq, qayıtdı biz orada nağara çalmırıq. Ya, nağara çalmırıq. Belə də özü Aytdla burcerdə de, dedi. Aytdla dedi, qardaş, mən demirəm nağara çalırsınız. Əstəğfurullah, mənim niyyətim o deyil dəram sevindim, ürəyim açıldı. Şükür olsun Allah'a ki maşallah orada təbliğat gedir. Belə yenə də başa salır da, bu düşüb tərsi də yenə. O yenə qayıtdı. Biz bu qədər dərs oxulmuşuq. Biz nağara çalmırıq. Nağara çalmırıq. Axırda Ayətullah burcerdə qayıtdı ona ki, qardaş nağaranı belə çalmırlar, belə çalırlar. <laughs> o dediyin dəfdir, dəf. İc misalı düz bilmirsən. Durmusan bu boydu kişi ilə danışığıb bilmirsən əzəmətli bir insanla. Bəzi insanlar belədir, bilmir ki nə danışır, nə söhbət edir. Hələ söz deyir. Nə misalı düz deyir, nə həyatı düzdür bunun. Nə düşüncələri düzdür bunu, amma tərs deyir. Daç oğlu bu yerdə tutul, gəldu hətta çatdı ona dedi, yoxsa deməzdi ona. Xülasə, belə bir insanlar insandan əl çəkməsi, əlindən gələni eləc, əlindən gələn eləyir. Və əlindən gələni də əsirgəməz insana o pisliyi etməkdə. Ona görə buyurulur əməli məsələlərə qalxar artıq. Nəsə işlər görər. Ağar bu da alınmasa ninər, bu da alınmasa ninər. Görərsə ki, sənin uğurun əlindən çıxmur. Səndə olan nemət səni tərk eləmir. Fəzilətlər səni tərk eləmir. Öldürməyə qədər istər, səni öldürsün. Ölümvə sevinər. Ölsən rahatda şar. Hədisə baxın. La yerdə al hasud amman yahsuduhu illa bil maut alə salam deyir. Sənə həsəd aparan insan sənə həsəd aparan insan razılaşmaz. Rahatlaşmaz sən ölməyənə qədər. Bu da hədis. Ölən rahatlaşır. Öldürmədi Qabil, Habil. Qardaş qardaşı öldürdü ki. Atmadı quyuya qardaşlar Yusufu. Maraqlıdır ya, həyatın bir dənə nizamına bax. Həm nəyindir qardaş edir. O yazığı Yusuf deyir, deyirdi, başıma nə gəldi, sevgidən gəldi. Atam çox istədi, qardaşlarım quyuya atdı. Yusuf Züleyha çox istədi, o o tərəfə apardı mən zindana atdı. Nə gəldisə sevgidən gəldi başıma. Qardaş atdı da quyuya onu. Səni öldürmək istəyər, öldürmək istəyər. Ölsən sevinər. Ölsən rahatlaşar. Tək ölü görsün səni rahatdırsın. Əgər bu da alınmasa, bu da alınmasa, öz ölümlə razlaşar. Ölüm bu uğurlarını görməyim. Həqiqətəndir amma. Ölüm bunun uğurlarını görməyim. Tək bunu eşitməyim. Bu getdi. Əbu Sufyan eşidmiş də tarixdə. Əbu Sufyan Əbu Sufyan peygambərə qarşı, bəni haşimə qarşı içində bir çox böyük həsəd var idi. Hətta dinlərsiz onları tarixdə oxusuz, onları görəcəksiz ki, niyə qəbul etmirsin. Deyir də, yox, biz necə bulara razılaşağız, bunların uğuru ilə? Bilirdilər bəziləri haqqdır, razılaşa bilmirdilər. Elə ki, peyğəmbər Məkkəni fəth etdi, Məkkə fəth oldu. Məkkəni fəth edəndən sonra da güc peyğəmbərə də tam. Dedi, "Əbu Sufyanın evinə kim sığındı, onu bağışlayaram." Belə bir dən söz işlətdi peyğəmbər. Yəni Əbu Sufyanı da keçdim artıq güc güc peyğəmbər də idi, onda keçdi. Ondan da onsdan niyəcə yox Ərəfədə. Əgər peyğəmbərin xəttini qoruyub saxlasaydılar, Əbu Sufyan onun nəsli heç nə edə bilməyəcəydi. Qoruya saxlaya bilmədilər peyğəmbər dünyasını dəyişəndən sonra onlar tuğğan elədi. Axırda gəldi İmam Hüseyni qətlə yetirdilər. Ona güc peyğəmbər də axlıb çıxıb dedi peyğəmbər. Dedik kim? Kim ki onun evində sığındı, bağışlayıram. Əbu Sufyan bunu eşidəndə başını divara vururdu hirsindən. Başına qədər divara vurdu, vurdu, dedi: "Kaş öləydim, bu sözləri eşitməyidim." Dedilər: "Niyə?" Dedi: "Bu sözü ki, odur ki, bil sən nə qədər ucaldı, nə qədər hörmət qazandı." Dedilər: "Peyğəmbər öldürmədi bu qədər qudratınla." "Kaş məni tikətçi eləyidi, bax sözə, hə? Özüm öləydim, görməyidim onun necə ucalır indi." Ucalmağını görməyidim mən. Bəli. Sənə kim həsrət aparır, sən özünün ölümlə razısan. Tək səni uğurvu görməsən. O cünnə şəxsiyyət peyğəmbər rəhmetən lilaləmin. Daha bir addım da atıb da sənə. Təbii düz islah oldu. Rəhmetən lilaləmin də aləmlərə rəhmətdir ha. Həqiqətən, nəinki insanlara, yerə, göyə, daşa, bütün aləm, maddi aləm, aləmi, metafizik aləm, bütün aləmə rəhmətdir bu şəxsiyyət. Axır sözlərim olsun. Bilirsiniz Xutbə elyəndə ilk əvvəl peyğəmbər harda xutbə eliyirdi? Necə xutbə eliyirdi? Bir ağac var idi, söykənər dağacı xutbə elyərdi. Bir ağacın söykənir xutbə elyərdi. Bir müddət keçdi, bir müddət keçəndən sonra deyirlər, qaitdılar peyğəmbərə səhabələr ki, ya Rasulullahə minbər düzəldə, minbərə çıx. Həmin ki ağacı söykənərdi, onun sütun eliyiblər. Mədinə məscidində görmüsüz yəqin ki. O sütunlardan biridir. Neçə dən sütun var Mədinə Məscidində. Məsələn biri tövbə sütunudur. Gedirsən sinəvə dillər qoyora. Günah, hansı günahın yadıvadışsa elə o an bağışlayırlar. On tarixini bir vaxt danışaram sizə. Bir sütun da var orada, adı Hənnanədir, Hənnanə. Həman ağacla bağlıdır. Dillər peyğəmbər o ağacı, o Hənnanəni, o sütunu tərk edib minbərə gedəndə o ağacdan bir sədə gəldi. Nələsə sə gəldi. Ki niyə məni tərk elədun? Niyə məni tərk elədi? Bir nalə gəldi. Deyəsən ki oxu belə şey mümkündür. Ayəsini deyim. Yusab bihillahi ma fi's samavat və ma fi'l ard. Yer, göy, ağac, yarpaq, yağış, alam, hər şey zikr edir. Siz hiss eləmirsiniz. Siz onları bir cansız bir əzəmə elə deyil. Onun bir o tərəfi də var ki, məsumlar eşidir onun o metafizik tərəfin nalə elətdi dir ağac. O qədər naləladı ki, dilə peyğəmbər gəldi, qucaqladı deyir. Həmen stonu, həmen ağacı qucaqladı. Yəni ona da rəhmətli demək istəyirəm. Bir də nə şair bunu nəzmə çəkib. Son şeirin bu idi. Nəzmə çəkdi. Buyurur bənə var nur Mustafa on əstan xannanəra. Kəm tər zəçubi nişti hannanə şo Hannanə şü, tərcüməsü budur. Dir peyğəmbər Həmən sütunu, Həmən ağacı nalə çəkdiyinə görə qucaqladı. Bağrına sıxdı. Davamına bax. Kəmterzə çubu nişti. Hannanə şü, Hannanə şü, o ağacdan kiçik değilsən. Dəyərin o ağacdan az deyil. Sən də onun kimi bir nalə ilə günahlarına görə qucaqlasın rəhmətənli laləmin səni. Hannanəşo, Hannanəşo, bir peyğəmbər ki, nə batatı qucaqlayıb, səni ki ondan artıq qucaqlayar. Sən diqqətli ol. Sən bir hərdən nalə elə, şairlər də belə keçmə də belə şeirlərlə, Allah qorusun sizi. Həqiqətən elə çıxardır bəzi vaxtlar elə sözü qoyur ordə ki, biz xətiblər mən şəxsən özüm deyirəm, dəhşətə gələndirəm bunu hardan bu söz. Bilirsən ki, bə, Allah hər dədə ötürür də. Həqiqətən. Elə. Bu cür nə rəhmətən lil-aləmin peyğəmbər. Ona qarşı mübarizəyə qalxıb onu qaldıran amillərdən biri nədir? Həssəd idi. Razılaşa bilmirdi peyğəmbərin uğuruna ular. Bənu Əmiyyədə köklü problemlərdən biri həssəd idi. Razılaşa bilmirdilər. Tarixə də baxırsınız, tarixdə tarixin nəbzini dəyişən mövzulardan biri budur ya. Biraz araşdırırsınız. Niyə belə olub hadisələr? Görürsüz ki, qəbul edə bilmirlər. Qəbul edə bilmirdilər, əllə salam üstünlüyün. Bəzə qəbul edirəm, niyə yox? Xeyr ola. Bir evdən həm nübüvət çıxsın, həm imamət. Sözə baxın siz onlara. Bir evdən həm peyğəmbər çıxacaq, həm imam. Sözlərdən biri bu idi. Türtoxun nə daxili var bunun ki, nə olar ki, peyğəmbər çıxdı, imam çıxdı. Razılaşa bilmirdilər. Razılaşa bilmirdilər. Ona görə müqayət ola onun hamısı. Bir dənə təftiş edəyin içimizi. Bizdə var, yoxsu yox. Varsa kimə qarşıdır? Nə həddədir? Qibət həddindədir, töhmət həddindədir, əməli həddədir. Ölməyini istəyirik, ölməyimizi istəyirik. Çıxardağın üzə. Xanımlar, kişilər, xüsusilə də baxın o həmkarlarınıza, qarşı necə sus. Diqqətlə baxın hamınız tapacaqsınız vəziyyəti. Bu cümlələ bun tapın içimizdəkini, içimizdəkini, içimən qarışıq hamımız. Varsada, yoxdursa da nə yaxşı da, tək olmasın elə. Tapaq bunu. Gələn cümlələrdə mən deyəcəm sizə. Necə müalicə eləyəmlər? Kökləri nədir? Bu xəstəliyin kökü nədir? Kökünü də yazdılar 7-8 dənə kökü var. Kökünü bilməsən müalicə eləyə bilmərsən ki. Onları çıxardaq, təhlil eləyəcək və görəcəksiz ki, bəli, böyük bəladır ke Allah salam demişkəm bundan böyük dərdi yoxdur. Və alhamdülillah rəbbil aləmin. Allahumma inna nesəluk ünəd ok. Mismikal azizə ləəzam alə əcəllə ləəkram. Allah sənan verirəm izzətüvə, cəlalüvə, kərəməvə, rəhmətuvə, mərhəmətuvə, məhəbbətuvə. Bu əllər ki sənin dərgahına qaldırmışıq, ilk əvvəl duamız budur. İmam zamanımızı salamət elə. Amin. İlahi oğanın zohurun təcil elən bağışlamamış bizi bu namazgahdan çıxartma. Amin. Allah bizi Əhləbeytünlə və Quranunla məşhur elə. Amin. Diyləm bu ayə və hədislərə bizləri əməl eləyənlərdən qərar ver. Amin. Qalbimizdə olan hacətləri rəva elə. Amin. Onlar ki mənə xəbər göndərdilər, dua hiss etdilər. Allahım, onların nə duaları var, nə hacətləri var, rəva elə. Amin. Xəstələrimizə tezindən şifayı acil nəiyyət elə. Övladı olmayanlara övlad nəsib elə. Amin. Subaylarımıza gözəl ailə nəsib elə. Amin. Ailə məşkilonların məşkilərin tezliyi ilə həll elə. Amin. Borcu olanların borclarını verməyə də olara yardımcı ol. Amin. İşsiz qardaşlarımıza iş nəsib elə. Amin. Evsiz qardaşlarımıza ev nəsib elə. Amin. Allah onlarçı keçən illər belə məclislərdə iştirak eləyirdilər, amma indi rəhmətə gediblər. Bu məclisin feyzindən onlara nəsib elə. Allah bizi bir digə yərimizə qarşı mərhəban qərar ver. Amin. Bizi bir digə yərimizin qadrini bilənlərdən qərar ver. Amin. Allah qəlbimizdə indi nə ehtacətlər var, sən bilirsən. O ehtacətlərimizi rəva elə. Amin. Sıxıntıda olan möminlərimizə İmam Musa Kazım hörmətinə özlərinə fərəc, aydələrinə səbir bəxş elə. Amin. Vətən in keçində olan əskərlərimizi, zabitlərimizi hifz elə. Amin. Bayrağımızı həmişə uca qərar ver. Amin. Millətin düşmənlərini məhv, nabud elə. İslam dini və xidmət eləməyi bizlərə nəsib elə. Amin. Allah bu şəraiti ki yaratdılar, ilahi, onların nə duaları var, onlardan qəbul elə. Amin. İşğal olunmuş torpaqlar və Qarabağımızı tezliklə azad elə. Amin. Peyğəmbər və Əhləbeytini əsal bozqulara